biz bir-birimizə kömək eləyə bilərik. Sən mənə kömək eləsən, biz burdan canımızı qurtara bilərik. Sən də Yusif müəllimində, Rəşidində gözündən düşəcəksən. Nə olsun gəlməm sən? Atam kirəyəsən. Niyə zəmiyə edəmsən? Ayas eləmişəm demişəm. Rəd qayrət eləmsən sən. Adam da əmsiyinə elə danışar. Bundan xəbər yoxdur. Nadir bunu bilməlidir. Ata Ocağı, 22 noyabr, saat 21:55-də, Xəzərdə.